Bazen bir insan bir insana xüsusi məhəbbəti var. Deyirlər, niyə o adamı çox istəyirsən? O deyir, bir dəfə mənim ən çətin vaxtımda, mənim ən sıxıntılı vaxtımda mənlə ünsiyyət qurdu, bütün sıxıntım getdi. Neynədi? Heç bir hal-əhval tutdu, dedi, necə sən, nə var, nə yox. O hal-əhvaldan çox tutublar ondan. Çox adam deyib, necə sən. Amma o an o insan tutdu hal-əhvalı. Ona görə o insanın məhəbbəti bunun qəlbində bir başqa cürdür. Çünki yerinə düşdü. Diqqət elədiniz? Yerinə düşdü. Həyat budur. Allah həyatımızda bir neçə dənə xüsusi fürsətlər var. Verib bizə, hamımıza verilir o, narahat olmayın. İndi o da özə barmaq sayıdır ya, bunu deyim sizə. Xüsus, lap xüsusi və xüsusi və xüsusi deyə ya, ondan söhbət gedir. Barmaq sayıdır, gəlir belə keçir gedir. Düzgün, dürüst dəyərləndirə bildik, elə o bizi aparır. Ucaldır zirvələrəcən.